AzerGold Qapalı Səhmdar Cəmiyyəti və Bakı Sağlamlıq Mərkəzinin birgə təşkilatçılığı ilə Daşkəsən rayonunun Quşçu kəndində səyyar müayinə aksiyasına start verilib. Ümumdünya Sağlamlıq Gününə həsr edilən və "Öncə Sağlamlıq" devizi altında təşkil olunan aksiyada Quşçu kəndi ilə yanaşı Çovdar, Çaykənd və Şadaxkəndlərinin sakinləri ödənişsiz olaraq terapevt, kardioloq, pediatr, USM, EKG, qanın ümumi analizi və şəkərin təyini müayinələrindən yararlanıblar. Müayinə prosesi çərçivəsində xəstəliklərin vaxtında və düzgün təyinatlandırılması və koronavirusla mübarizə məqsədi ilə sakinlərin maarifləndirilməsi də həyata keçirilib. Tibbi müayinə aksiyasında peşəkar həkim heyəti tərəfindən aparılan müayinələrin səyyar xospital və mobil reanimasiya avtomobilləri vasitəsilə 3 gün müddətində icra edilməsi, təqribən 400 nəfərədək əhalinin müayinə edilməsi nəzərdə tutulub. Yeri gəlmişkən Azərgold açıq səhmdar cəmiyyətinin fəaliyyəti ilə tanışlıq məqsədi ilə Daşkəsən rayonunda səfərdə olan Yaponiyanın ölkəmizdə ki fövqəladə və səlahiyyətli səfiri Junichi Wada aksiyanın gedişatı ilə tanış olub. Yaponiyalı diplomat sosial yönümlü dövlət proqramlarına dəstək məqsədi ilə icra edilən layihə barədə ətraflı məlumat verilib. Qeyd edilib ki, sosial aksiya cəmiyyətin fəaliyyət göstərdiyi bölgədə yaşayan ailələrin qayğı ilə əhatələnməsi, yerli əhali arasında profilaktik müayinə mədəniyyəti və sağlam həyat tərzinin təbliqi məqsədi daşıyır. Xatırladaq ki, 7 aprel 1950-ci ildən etibarən bütün dünyada sağlamlıq günü kimi qeyd edilir. 1948-ci il aprelin 7-sində BMT-nin xüsusi agentliyi kimi yaradılan Ümumdünya Səhiyyə Təşkilatının fəaliyyətə başlaması ilə əlaqədar qeyd edilən bu gündə sağlamlığın əhəmiyyətini insanlara çatdırmaq üçün müxtəlif tədbirlər həyata keçirilir.